Babil dövləti. Bu dərsimiz müəllimlərin işə qəbulu və sertifikatlantını hazırlayan kolleqalarımız üçün nəzərə tutulmuşdur. Babil dövlətinin ilk öncə yaranması haqqında söhbət açaq. Babil şəhərinin əsası, xəritədən də gördüyünüz kimi, Dəzə Fələt çayının bir-birinə yaxınlaşdığı ərazidir. Yəni bu istiqamətdə onun əsası qoyulmuşdur. Babil Məttə şəhərin əsası kimlər tərəfindən qoyuldu? Bu şəhərin adı hardan gəlir? Ümumiyyətlə bu məsələlərdə ilk öncə nəzər salaq. Akkad dövlətini biz keçən dərsimizdə qədim iki şəhərləri mövzusunda keçmişdik və bir şey qeyd etmişdik ki, Akkad dövlətinin əsasını Samirlər qoymuşdu. Babil dövlətinə keçən zaman isə bu Babil şəhərini sonradan gəlib belə keçirən burada hökmranlıq edən Amoray Sam adlandır. Bəs bu Sami və Amoray Saminin fərqi nədir? Amorayları əslində Akkadlılar, yəni əvvəl gəlmiş samilər, sonradan gəlmiş samilləri onlara Amoray deyirdilər. Yeni gəlmə samilər deyirdilər bunlara. Bunlar da əsasən bu Amoray samilər Aralıq dənizinin şərq sahillərindən köçüb Dəzə Fəratın bir-birinə yaxınlaşdığı əraziyə, yəni Babələr arasını köçüb gəlmişdilər. Ona görə də ə, bu Babil sözü fərqli-fərqli mənbələrdə fərqli-fərqli cür adlandırılır. Məsələn, də seyyah qədim Yunan antik Yunan müəllifləri bu şəhəri Vaviliyon kimi qəlmə verirlər. Akkadlar özü Babil kimi. Şumerlər isə buranı Kadenqer kimi qəlmə verdilər. Xəritədən də göz attığımız kimi, ümumiyyətlə biz keçən dərsimizdə də qeyd etdik ki, Dəzef ərazisının aşağı axarı qırmızı dairəyə aldığım hissə Şumeridir. Orta hissə Babil, yuxarı hissə Assuriyadır. Həm də hal-hazırda xəritədə biz Mari dövlətini görürük. Mari dövləti Assuriyanın yaranması ilə artıq yoxa çıxacaq olan bir dövlətə davracaq olan bir dövlət. Assurlar son günlərinə Babililər buna son qoyacaq. Əə həmrakidan əvvəl Babil yeni yarandığı vaxtlarda və ikisi arasın cənubunu hələ keçirdi. Vaxtlarda Babilin xəritəsi xəritədə gördüyünüz kimi idi. Şumer ələ keçirilmişdi və Dəzəfəratın orta axarı artıq Babilistanın hökmranlığı altında idi. Hamurabi hakimiyyətə gəldikdən sonra isə artıq şimal hissəni öz tərkibi altına alacaq. Bunu bir sonrakı bəsdə izah edəcəyik. Babil dövlətinin yaranması isə, yaradılması isə Babilistan ilk hökmdarı hökmdar Sumu-abu ad adı ilə bağlıdır. Hökmdar Sumu-abu 1894-cü ildə qədim Babil dövlətini yaratdı. Amma Babilistan ən güclətli vaxtını Hamurapi dövründə yaşadı. Hamurapi dövründə indi nələr baş verdi? Xatırladaq ki, Hamurapi əradən əvvəl 7792 1750-ci illərdə hakimiyyətdə olmuşdu. Hamurapi dövründə nələr baş verdi? Birincisi, bütün iki çayrası, xəyətə yenə göz ataq, bütün iki çayrasın hamısı Babillistan hakimiyyəti altında birləşdirildi. İki tərəsinə əvvəllər bu halda birləşdirən dövlətlərə nəzər yetirsək, məsələn, ilk dəfə Bu iki çərasını vahid halda birləşdirən Akkadlar oldu. Sonra Akkadı Süquta uğradan və Urmiya gölünün qərbindən gələn kütlər bu bütövlüyü təxminən 100 ilə yaxın qoruyub saxladılar. Sonra üçüncü urs sülaləsinə devrildilər və üçüncü urs sülaləsi hakim oldu. Üçüncü urs sülaləsi də iradənəvər 23-cü ildə Su və Elam tayfaları Süquta vurattılar. Bir müddət sonra iki çərasında pərakəndəlik oldu. Hammurabiyə qədər Hammurabi bütün iki çərasını vahid halda birləşdirə bildi. Hamurabi öz dövründə həm şəhərin yeni kanallarının, yollarının, yeni binalarının tikilməsinə diqqət göstərən bir hökmdar idi və ümumiyyətlə Hamurabi deyəndə hər kəsin yadına düşəcək olan bir nüans var ki, o da qanunlardır, Hamurabi qanunlarıdır. İndi Hamurabi qanunlarına bir az nəzər yetirək. Hamurabi qanunları <coughs> yazıldığı material qara bazalt daş üzərində yazılmışdır. Miḫi yazı növü ilə yazılmışdır, akkadca yazılmışdır və 282 maddədən ibarətdir. Akkad dilində həmin dövrdə coğrafiyada, həmin bu coğrafiyada geniş yayılmış bir dil idi. Ona görə də biz bir çox mənbələri akkad dilində görürük. Məsələn, Azərbaycan tarixinə nəzər yetirdiyimiz zaman, Unuban'ın hökmədarı Anuban'ın qələbə sütunu da akkad dilində yazılmışdır, mexi yazılı yazılmışdır. Yəni Anuban'ın qələbə sütunu ilə Hammurabi'nin qanunlarında iki ortaq cəhət var. Hər ikisi mexi yaz ilə yazılıb, hər ikisi akkad dilində yazılıb. Hamurabi həmin bu qanunları hazırlayan zaman əsasən Şumer hüquq məsadəllərindən istifadə edir. Və e, Hamurabi-nin bu qanunları tərtib etməsinin əsas məqsədi oydu ki, döv həmin dövrdə mövcud olan bəzi adətlər, ənənələr və ümumiyyətlə yazılı şəkildə salınmamış, müəyyən yazılmamış qanunlar var idi. Hamurabi də, yəni belə desək, Lourd da demiş olsa, özündən Amerika kəşfi etmir əslində. Dövrdə mövcud olan şadət ənənələri hamısını bir yazılı formaya salıb qanunlaşdırır. Yəni artıq ə, hər şey Hamurapın qanunlarına əsasən ümumiyyətlə bütün ölkə bunu bu qanunlar əsasında davranmağa başlayır. Bu qanunlarda əsasən borc, faiz, torpaq, ə, ailə niqah, cinayət kimi məsələlər öz əksini tapmışdı. Hamurapın qanunlarında bəhs olunan təbəqələrə gəldiyimiz zaman əsasən quldarlar, qullar, azad adamlar və hərbçilərdən bəhs olunur. Və Bu ə, qanunlar demək olar ki, qulla quldar arasında çox kəskin fərq qoyurdu. Qullar adətən heç bir hüquqa sahib olmayan, rahat şəkildə alınıb satılan, bütün əmlakı və bütün cismi ilə birlikdə öz ağasına ə, mənsub olduğu bildirilir bu qanunlarda. Hammurabi qanunlarında borc köləliyi var idi. Yəni borcunu və aldığı borcun faizini vaxtında verə bilməyən adam qula çevrilirdi. Hamurapə qanunlarının əsasən əgər valideynlərin hər ikisi qul olardsa, onlardan dünyaya gələn uşaq da qul hesab olunurdu. Yox əgər valideynlərdən biri azad, biri qul olardsa, onlardan dünyaya gələcək olan uşaq azad atan hesab olunurdu. Hamurapə hakimiyyətdə başa çatdıqdan sonra, Hamurapənin varisləri dövründə həmin Hamurapənin varisləri Kiçik Asiyada bu gördüyümüz Hit padşahlığı ilə mübarizə apara bilmələr və Bu mübarizədə Babilistan udur və parçalanır. Və yekunda Assur tərəfindən işğal olunur. Babilistan bir də müstəqiliyinə qovuşacaq Yeni Babil şahlığı dövründə. Ərəmizən evvel 626-cı ildə Assurun Babildə canış olan Nabupalasar artıq Assura tabe olmadığını bildirir və Aşur təbətiyindən çıxdığını bəyan edir və bu şəkildə Yeni Babil şahlığının əsasını qoyur. Nabuparassar hətta Aşurlarla baş vermiş bir neçə döyüşlərdə qalib gəlir və Aşurlar tərəfindən Babilin işğal olmuş bir sıra əraziləri azad edilə bilir. Azərbaycan tarixini bir inteqrasiya etmiş olsaq, 626-cı ildə Yeni Babil şahlığı yaranmışdırsa, 626-dan 1 il sonra, yəni 625-də e.ə. Midiya da Konşumidiya da isqitəğal ağından sonra qoyulmuşdur. Və nəticədə həm isqitlər də təbii ki, Asşurun ə, razılığı ilə bu torpaqlara girmişdi. Çünki 653-cü ildə Asşurla isqitlər arasında bir müttəfiqilik haqqında müqavilə imzalanır və isqitlər bir tərəfliyin elan edirlər Manna söhbətində. Buna görə də vidya bildirildi ki, isqitlərin bu torpaqlara gəlməsi və 28 il müddətə ağalığa sürməsi birbaşa Aşurluların vasitəçiliyi ilə olmuşdur. Buna görə də mediyalarda Aşurlulara qarşı nifrət var idi. Həmçinin Nabupalassar da Aşur ağalığından çıxmışdı və Yeni Babil şahlığında da Aşura qarşı nifrət var idi. Buna görə də hər iki dövlət bir vahid düşmənə qarşı ittifaq bağlayıb və Aşura qarşı birgə hərəkət edirlər. Nəhayət, 605-ci ildə Media Babil ittifaqı Aşura Yekün zərbəni vururlar və Aşur dövlətinə son qoyurlar. Yeni Babil şahlığı Əhəmenlər dövrünə qədər yaşaya bilir. Əhəmen hökmdari 550-ci ildə hakimətə gəlmiş ikinci kir 539-da Yeni Babil şahlığına son qoyul və beləcə artıq babillər bir daha öz dövlətlərini qura bilmirlər. Babilistanın mədəniyyətə gəldiyimiz zaman isə əs əslində mədəniyyətləri çox genişdir, amma dərsliyələrimizdə bir o qədər geniş məlumat verilməyir burada. Babillistan memarlıığı deyəndə iki nümunədən bəhs edə bilərik. Onlardan birincisi Babil qülləsidir, biri Babil darvazasıdır. Şəkillərinə baxdığımız kimi Babil qülləsi və Babil, daha doğrusu Babilin darvazası və Babil qülləsi. Babillilər eyniylə Şumerlər kimi, Babillilər Misirlər kimi, Babillər Çinlər kimi dədik təqvim yarada bilmişdirlər. Babilsan dininə gəldiyimiz zamansa Babilsanın baş tanrısı Marduk hesab olunurdu, məhsudallıq ilahəsi isə İştar hesab olunurdu. Ki biz bunu da Azərbaycan tarixindəki tayfalarda, məsəl ilahə İştar, biz orada gördük ki, məsəl Anubani qələbə stulunda verilən 6 tanrının içərisində İştarın da adı var. Enlil, Ninlil, Adad, İştar, Anub, Antum. Yəni orada İştar da var artıq. Yəni bu da Şumer, ümumiyyətlə yəni, Mesopotamiya dini dünya görüşünün bizim ölkəmizə qədər gəlib çatdığını göstərir.